Trump Erdoğan'dan kömək istədi. Ukraynadakı savaş Türkiyə ilə birgə dayandırılacaq. Amerika Birləşmiş Ştatları prezidenti Donald Trump Türkiyəli həmkarı Rəcəb Tayyip Erdoğanla telefon danışığını çox yaxşı və məhsuldar adlandırıb. Report xəbər verir ki, bu barədə Ağ Ev rəhbəri sosial şəbəkəsindəki səhifəsində yazıb. İndicə Türkiyə prezidenti Erdoğanla bir çox mövzuda, o cümlədən Rusiya və Ukrayna arasındakı müharibə, Suriya, Qəza ilə bağlı bir çox mövzularda çox yaxşı və məhsuldar telefon danışığım oldu deyə Trump bildirib. Amerika lideri Erdoğandan Türkiyəyə səfər dəvəti aldığını da təsdiqləyib. Eynilə o da Vaşinqtona, Kolumbiya dairəsinə gələcək deyə Trump yazıb. Rusiya və Ukrayna arasındakı mənasız, ölümcül müharibəyə son qoymaq üçün Erdoğanla işləməyi səbirsizliklə elə indi gözləyirəm deyə o əlavə eləyib.